Hello everyone, herkese salamlar. 7. sinif İngiliz dili dərsliyinin növbəti dərsini keçirik. Unit 3, Lesson 9. 3-cü bölmə, 9-cu dərs. Review, keçənlərin təkrarına aid olan çalışmalar. 1-ci tapşırığa baxırıq. Complete the sentence with the words in the box. Cümlələri qutudakı sözlərlə tamamlayın. Gəlin ilk öncə qutudakı sözlərə baxaq və tərcümələrini yadımıza salaq. Make it öhdəsindən gəlmək, bacarmaq deməkdir. Give up, təslim olmaq. Believe in, inanmaq. Looking forward to, səbirsizliklə gözləmək və ya dörd gözlə gözləmək. Put off, təxirə salmaq. Working on, nəyinsə üstündə işləmək. Take up, məşğul olmaq. Find out, tapmaq, öyrənmək mənalarındadır. Example-a baxırıq. She never stops learning and always wants to find out new facts about science. O heç vaxt öyrənməyi dayandırmır və həmişə elm haqqında yeni faktlar öyrənmək istəyir. That makes her a great scientist. Bu onu böyük alim edir. Digərlərinə baxaq və biz tamamlayaq. Birinci, next week I'm giving a concert in Baku Crystal Hall. Gələn həftə mən Bakı Kristal Zalında konsert verəcəm. I am playing in that big concert hall. Mən bu böyük konsert zalında çalmağı neynirəm? Əlbəttə ki, olacaq. Səbirsizliklə gözləyirəm. Yəni, looking forward. I'm looking forward playing in that big concert hall. İkinci, I'm sure I will be a champion one day. Mən əminəm ki, mən bir gün qalib olacağım. Nothing can stop me. Heç nə məni dayandıra bilməz. I will never... Mən heç vaxt neyniyəcəm? Give up, yəni təslim olmayacağım. Demək, ikinciyə də give up uyğun gəldi. Üçüncü, never your task till tomorrow. Heç vaxt tapşırıqlarını sabaha qədər neynəmə? Əlbəttə ki, olacaq saxlama. Put off, never put off your task till tomorrow. Tomorrow will bring new tasks. Sabah yeni tapşırıqlar gətirəcək. Dördüncü, I never get bored because I always new hobbies. Mən heç vaxt darıxmırdım, çünki mən həmişə yeni hobbilərlə nağarırdım, məşğul olurdum. Demək, burada da olacaq take up, məşğul olmaq. Beşinci, Amir was always successful in his exhibitions. Amir həmişə öz sərgilərində uğurlu olub. I'm sure he will this time as well. Mən əminəm ki, o bu dəfə də neyniyəcək? Əlbəttə ki, olacaq öhdəsindən gələcək. Yəni, make it. Beşinciyə də bu uyğun gəldi. Altıncı, I learned new drawing technique from my teacher yesterday. Mən dünən müəllimimdən yeni çəkmək texnikalarını öyrəndim. I'm now those techniques. Mən indi bu texnologiyaları neynirəm? Əlbəttə ki, olacaq working on, yəni üzərində işləyirəm. Ona görə 6-ya da bu uyğun gəldi. 7-ci, the secret of the music band is simple. Musiqi qrupunun sirri sadədir. They, themselves. Onlar özlərinə neynəməlidirlər? Believe in themselves. Yəni, inanmalıdırlar. Demək, 7-yə də believe in uyğun gəldi. They know they can sing very well. Onlar bilirlər ki, onlar çox yaxşı oxuya bilərlər. İkinci tapşırığa baxırıq. Choose the correct option. Düzgün variantı seçin. Example-a baxırıq. Lee Hodwin can't create his art in his waking or awake hours. Lee Hodwin öz əsərlərini hansı vaxtlarda yarada bilmir? Burada olacaq waking hours, yəni oyaq vaxtlarında. Awake isə sadəcə feildir və oyanmaq deməkdir. Birinciyə baxırıq və digərlərini biz tamamlayırıq. With the help of these computer programs, I can calculate or calculator big numbers very easily. Bu, kompüter proqramının köməkliyi ilə mən böyük rəqəmləri asanlıqla neyniyə bilirəm? Hesablaya bilirəm. Burada calculate hesablamaq, calculator isə hesablayıcı aparata deyilir. Burada isə fiildən söhbət gedir, yəni hesablamaqdan söhbət gedir. Ona görə biz burada calculate-i seçəcəyik. Hesablaya bilirəm. İkinci, the last day of the camp was memorized or memorable for me. Düşərgənin sonuncu günü mənim üçün
Necə idi? Yadda qalan idi. Memorize yadda saxlamaqdır, fiildir. Memorable isə yadda qalan deməkdir. Burada isə əlbəttə ki, yadda qalan sözündən söhbət gedir. Üçüncü, my art teacher has interesting draws or drawings. Mənim incəsənət müəllimimin maraqlı şəkilləri var olacaq. Draw şəkil çəkmək mənasındadır. Drawing isə rəsm əsərlərinə deyilir. Ona görə biz burada drawings-i seçəcəyik. She will show them in the school exhibition. O, onları məktəb sərgisində göstərəcək. Üçüncü tapşırığa baxırıq. Complete the sentence with the past simple or past continuous form of the verbs. Cümlələri feillərin keçmiş sadə zaman forması və ya keçmiş davam edici zaman forması ilə tamamlayın. Example-a baxırıq. I was drinking my morning coffee when Ülker entered the room with her dog. Ülker iti ilə otağa girən zaman mən səhər kofemi içirdim. Ülker girməmişdən əvvəl içməyə başlayıb, Ülker girən vaxtı da içməyə davam edirdi. Ona görə bu cümlə keçmiş davam edici zaman formasındadır. Digərlərini biz tamamlayaq. Birinciyə baxırıq. Last week I visited my grandfather. Keçən həftə mən babamı ziyarət etdim. Yəni, oldu və bitdi. Ona görə burada olacaq visited, yəni past simple zaman formasında olacaq. İkinci, Nəzrin play chess at 3 o'clock yesterday. Nəzrin dünən saat 3-də şahmat oynadı deyə bilmərik. Oynayırdı. Çünki saat 3 radələrində oynamağa davam edirdi. Ona görə olacaq Nəzrin was playing chess. Üçüncü, I fall into the pool while I run from a dog. Mən itdən qaçan zaman hovuza yıxıldım. Hovuza yıxılmağı davam edə bilməz. Bir dəfə yıxılır və bitir. Ona görə burada olacaq I fell, yəni past simple-da, into the pool while I was running from a dog. Yəni itdən qaçan zaman. Yəni itdən qaçmağa davam edirdi, sonra isə hovuza yıxıldı. Dördüncü, in 2004 Kemal have his first concert. 2004-cü ildə Kemal öz ilk konsertini verdi. Bir dəfə verdi və bitdi. Ona görə burada olacaq have-in keçmiş zaman forması had. Kemal had his first concert. Yəni past simple-da. 5-ci. How you feel when Elle and Nicki win the Eurovision Song Contest? Elle və Nicki Eurovision mahnı müsabiqəsində qalib olan zaman özünü necə hiss etdin? Yəni həmin qalibiyyət anında özünüzü necə hiss etdiniz və hiss etdiniz və bitdi. Ona görə burada olacaq yenə də past simple zaman forması. How did you feel when Elle and Nicki won the Eurovision Song Contest? Hər ikisi past simple-dadır. 6-cı, which regions you visit last summer? Siz keçən yay hansı bölgələri ziyarət etdiniz? Burada da yenə də olacaq keçmiş sadə zaman forması, çünki artıq keçmişdə baş verdi və bitdi. Which regions did you visit last summer? Keçmiş sadə zaman formasının sual formasında bilirik ki, did köməkçi feilinə istifadə olunur. Burada isə sual əvəzlikləridir. Sual əvəzliyindən sonra köməkçi feil gəlməlidir. Ona görə olacaq did you visit. Keçək növbəti səhifəmizə. Dördüncü tapşırığa baxırıq. Look at the photos and keywords. Şəkillərə və açar sözlərə baxın. Write sentence using when and while. When-dən və while-dən istifadə etməklə cümlələr yazın. Example-a baxırıq. Burada yıxılan oğlan görürük və çoxlu uşaqlar görürük. Açar sözlərə baxaq. To fall down, yıxılmaq. To ski, yəni xizək deməkdir. Demək biz burada belə deyəcəyik. The boy fell down while he was skiing. Oğlan xizəklə sürüşən zaman yıxıldı. Burada xizəklə sürüşməsi davam edir. Ona görə də keçmiş davam edici zaman formasında olacaq. Yıxılmağı isə bir anlıq baş verdi və bitdi. Ona görə burada olacaq fell down, yəni past simple-da. Digərlərini biz tamamlayaq. Birinci şəkillərə baxırıq. Uşaq yatır görürük və qapını kimsə döyür. Açar sözlərə baxırıq. To sleep, yatmaq. To knock, döymək. Demək biz burada bu cür deyə bilərik. A man knocked on the door while the baby was sleeping. Uşaq yatan zaman kişi qapını döydü. Demək, uşaq kişinin qapını döyməsindən əvvəl də yatırdı, döyən zaman da yatırdı.
Ona görə də burada keçmiş davamlayıcı zaman formasını istifadə edəcəyik. Kişinin qapının döyməsi isə baş verdi və bitdi. Ona görə past simple-dan istifadə edəcəyik. Olacaq knocked on the door while the baby was sleeping. İkinci şəklə baxırıq və qadının maşını idarə etdiyini görürük. Açar sözlərə baxaq. To drive idarə etmək, to write yazmaq. Deyə bilərik. The woman was driving a car while the man was writing something. Kişi nəsə bir şey yazan zaman qadın maşını idarə edirdi. Yəni bu o deməkdir ki, hər ikisi eyni zamanda eyni hərəkəti davam edirdilər. Yəni qadın maşın sürməyə davam edirdi, kişi isə yazı yazmağa davam edirdi. Hər ikisi eyni zamanda baş verən hərəkətlərdir. Ona görə hər ikisi past continuous-də olacaq. Üçüncüyə baxırıq. Burada surf edən bir adam görürük. Burada isə köpək balığı görürük. Açar sözlərə baxaq. To surf, surf etməkdən söhbət gedir. To attack, hücum etmək. Demək, deyə bilərik. The shark attacked the man while he was surfing. Köpək balığı adam surf etdiyi vaxtı hücum etdi. Demək, köpək balığı hücum etməmişdən əvvəl də bu adam surf edirdi. Ona görə bu zaman forması olacaq. Past continuous, yəni keçmiş davam edici zaman forması. Köpək balığının hücum etməsi isə baş verdi və bitdi. Ona görə burada olacaq past simple, yəni keçmiş sadə zaman forması. Keçək növbəti tapşırığa, find the mistake, səhvləri tapın. Burada vocabulary, yəni lüğət səhvləri var, burada qrammatik səhvləri var, burada isə hərf səhvləri var. İlk öncə vocabulary, yəni lüğət səhvlərinə baxaq. Birinciyə baxırıq, he never stops trying because he doesn't like working on. O, heç vaxt cəhd etməyi dayandırmır, çünki o, xoşlayır üzərində işləmək. Bu, uyğun gəlmir. Burada əslində olmalıdır, o, heç vaxt təslim olmağı xoşlamır. Olacaq, he never stops trying because he doesn't like giving up. Yəni, burada working on işlənə bilməz. İkinci, Cemal wants to put off tennis. Cemal tenisi təxirə salmaq istəyir. There is a new tennis club at the school. Cemal tenisi təxirə salmaq istəyir. There is a new tennis club at the school. Onların məktəbində yeni tenis klubu var. Bu da uyğun gəlmir. Demək, burada necə olmalıdır? Cemal wants to take up tennis. Cemal tenislə məşğul olmaq istəyir. Üçüncü, success doesn't come easily. Uğur asanlıqla gəlmir. Continue doing until you look it. Ona baxana qədər onu etməyə davam edin. Burada isə yenə də cümlənin mənası olmur. Burada look-un yerinə olmalıdır. Make it. Yəni, onun öhdəsindən gələnə qədər onu etməyə davam et. Dördüncü, I'm making forward to the start of the competition. Mən yarışın başlanğıcını səbirsizliklə gözləyirəm olacaq. Yəni, burada making yox, olmalıdır looking forward. Qrammatik səhvlərə keçirik. Birinci, it rained when the accident happened. Hadisə baş verən zaman yağış yağırdı. Axı, burada past simple işlənə bilməz. Çünki hadisə baş verməmişdən əvvəl də sonra da yağış yağmağa davam edirdi. Ona görə burada olacaq keçmiş davam edici zaman forması. It was raining. İkinci, I was knitting a doll while my mom baked a cake. Mənim anam tort bişirən zaman mən gəlincik hörürdüm. Burada isə hər iki hərəkət eyni zamanda baş verir və davam edir. Ona görə hər ikisi past continuous-də olacaq. Yəni, burada present simple işlənə bilməz. Yəni, tortun bişməsi həmin anda başlayıb, həmin anda da bitən hərəkət deyil. Hər ikisi eyni anda gedən hərəkətdir. Ona görə burada da olacaq was baking. Üçüncü, all students listened to their teachers when the director entered the room. Direktor otağa girən zaman bütün şagirdlər müəllimi dinləyirdilər. Burada isə direktorun otağa girməsi bir hadisədir. Ona görə past simple-də olacaq. Lakin direktorun otağa girməsindən əvvəl və sonra da şagirdlər müəllimi dinləyirdilər. Ona görə burada listened ola bilməz. Past simple ola bilməz. Olmalıdır past continuous. Were listening. Dördüncü, what did you do at 2 o'clock yesterday? Dünən saat 2-də sən nə edirdin? Nə etdin demir. Nə edirdin deyir. Yəni, nə etməyə davam edirdin? Ona görə burada did you do ola bilməz.
What were you doing at 2 o'clock yesterday? Sen ne edirdin saat 2 radelerinde dünen ne edirdin? Ne etmeye devam edirdin? Spelling, yani harf səhflərini keçirik. My dad taught me to believe in myself. Mənim atam mənə özümə inanmağı öyrətdi. Believe sözü bu cür yazıla bilməz. Believe sözü bu cür yazılmalıdır. Hərf səhvi var. İkinci, I was cutting my doll's hair when Anar came home. Anar evə gələn zaman mən gəlinciyimin saçını kəsirdim. Biz əvvəlki dərslərimizdə demişdik ki, ing şəkilsi əlavə edən zaman cut fiilində t hərfi qoşalaşır. Ona görə bu şəkildə yazmaq olmaz. Əslində isə olmalıdır bu şəkildə. Üçüncü, way I was doing my home task, Tim was watching his favorite show. Mən ev tapşırığımı edən zaman Tim öz sevimli şovsunu izləyirdi. Burada isə way sadəcə yol deməkdir, heç bir daxil olmayan bir sözdür. Burada olmalıdır while, nə zaman ki mən ev tapşırığımı edirdim, Tim öz sevimli şovsunu izləyirdi. Dördüncü, in summer I'm planning to take up golf. Yayda mən golfla məşğul olmağı planlayıram. Məşğul olmaq take up'dır. Yəni burada bir P olmalıdır. Yəni bu şəkildə. Bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanala abunə olmağı və bəyənməyi unutmayın. Goodbye!